Bütün uşaqları yönləndirmək lazımdır. Yönləndirmək lazımdır. İlk dəfədən. Bu adam bunu bacarmırsa, bu adam bunu bacarmırsa, niyə bu uşağı əziyyət verib daha sonra toylara göndərirsiniz? Yox, onsuz da bacarmırsa, nə qədər məcbur eləsən, onun bir yaş həddi var ki, ora gələndə o bacarıqsızlığını hiss eləyəcək, çəkiləcək. Çəkilmir. Bugün o qədər musiqiçilər görürük, o qədər ifaçılar görürük ki, çəkilmirlər axıra kimi. Yəni, Ruslar demişkən, dadiba gedirlər elə, axıra kimi. Sevgim maşallah, sevgimi desən istedadlıdır, həm piyanisti, həm bəstəkardır, həm indi oxuyacaq oxumağını hələ xanəndəliyi gizlədir biraz, xanəndəliyi də var sevgimin. Amma hələ ki, üzə çıxartmır, inşallah. Yaxşı hazırlayandan sonra. Gələn ildən inşallah ki, onu da səhnələrə çıxardacaq özü ilə. Ay sevgim, sən də bu sevginin bir... Nümunəsi səni. Eşitdim nəsə təzə bir layihə hazırlamısan, qəşən bir layihə hazırlamısan, hə? Bəli. Nə layihəsi də elə? Sən ümumiyyətlə, bu papa mama səhərə kimi nəsə danışırlar. Sən niyə danışmırsan? Ulu Öndərimizin 100 illiyinə həsr olmuş 4-cü Respublika müsabiqəsində Ulu Öndərimizə əsər həsr eləmişdim. Özün yazmışsan? Bəli, tar əsəri. Sən yaşın neçədir? 15. 15. 15 yaşında sən əsər yazmışsan, yoxsa ondan qabaq da yazmışsın? Ondan qabaq da yazmışam. Bu haradan gəlir belə? Gəlir də. Yəni, onu bildim, yəni insan nəsə hiss eləməlidir də. Hüseyin, danış sən. Yəni ki, sevgimin tar əsərini Hüseyin müəllim ifa edir. Sevgim ilk öncə profesional bəstəkarlıqla məşğuldur. Yəni, onun təhsilini alır, həm vokal müğənnisidir, həm muğam təhsil alır. Bir məktəbdə mən müəllim işləyirəm, o bizim şagirdimizdir, 10-cu sinifdədir. Müsabiqəyə əsər bəstələmək müsabiqəsidir. İndi orada tar, kamança, balaban, xanəndə, ümumi Respublika müsabiqəsində sevgim əsəri bəstələdi və uğur qazandı. Yəni, 15 yaşında, tutam indi bunu 15 yaşında, amma deyirsiniz daha öncədir. İnsan nəsə hiss eləməlidir, bu hissiyyat. Yəni, bunlarda o qədərdir mi ki, ötürüblər? Sevgim, ümumiyyəcə, klasik əsərlər. Neçə əsərin var klasik əsərin? Hətta. Klasik əsər deyən hələ saymamışam, amma əminəm ki, bən onu keçir. Üç dənə əsərini kimdir, verdin, ifa eləsin? Flit əsəridir. Yox, yox, vokal əsərini. Əməkdar artist kim? Nərgiz Kərim. Nərgiz Kərimova ifa eləyəcək sevgimin klasik əsərini. Üç dənə vokal əsərini. Əməkdar artistimiz, bəli. Gəl, dinləyək səni, gəl. Bu, royal, bu tar, bu da sən. Hə? Tozluydu. Kimləri dinləmişsən sən belə? Bizimkiləri başa düşdüm. Yəni, bizimkiləri dinləməklə iş qutarmır. Axı, bu, nəsə xarici klasik musiqiləri dinləyib 100%. Ennio Morricone və yaxud da ki, kimlərsə başqaları varmı? Sevgim əslində danışmağı çox sevmir. Həm də ki, sevgim indi oxumaqla məşğuldur da, hələ o danışıq səviyyəsində keçməyib ki, özünü uşaq kimi də təqdim eləyə bilmir. Hələ ki, bəstəkarlıq eləyir, əsərlər yazır, mahnı oxuyur, profesional hamısı da. Amma ki, belə danışmaqla arası yoxdur. Yəni, ilk başda desək ki, hər bir şagird olaraq və hər bir uşaq olaraq müəlliminin və onun valideynlərinin əməyi çox böyükdür. Çünki onlar olmasa... Həmçinin uşaq və şagird heç bir nöqtəyə, heç bir yerə gələ bilməz. Və ilk başda da verilişim başlığında da dediyim kimi, valideynlərin və müəllimlərin əziyyəti sağ olsun, məni dəstəkləyirlər və böyük zirvələrə gəlməyim üçün mənə çox köməkli eləyirlər. Minnətdarım. Deyirdiniz ki... Deyirəm. Deyirdiniz ki... Deyə bilirəm. Oradan bu nə idi belə səndə?
Yani valla bu dik tabanları da giyinmeseydim, ben daha bilmem burada ne tür rekslər gedəcəkdi. Biraz narahat oldu elə bil onlarda.